Salam hörmətli, dəyərli qazlı əzizərimiz, hər vaxtınız xeyir olsun. Yeni yaz günündən hamınızı salamlayıram. Qarşıdan gələn Novruz bayramınız mübarək. Artıq havalar istiləşməyə doğru gedir. Əsir, gözəl həyət ev almağın vaxtıdır. Çoxsuz ki maddi yəni problemləri olan şəxslərimiz də var ki, onlar üçün də e, kiçik miqdarda olan həyət evlərini təqdim edəcəm. Hal-hazırda bax bu günləri Masazır qəsəbəsində əsas prospekt yoluna yaxın. Bax gördüyünüz kimi bu formada həyətyan sahəsi olan gözəl bir həyət evini sizə təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, bax bu gördüyünüz gözəl, təfhiyyətli tikilmiş əla ev Masazur qəsəbəsində əsas prospekt yolunda 200 metr aralığda yerləşir. Ümumilikdə qoşa daşdır. Mərtəbələr arası monolit betondur. Yəni olduqca əlverişlidir, perspektivli ərazilərin birində yerləşir. Qeyd etmək istəyirəm ki, qiymət barəsində, yəni telefonda son qiymət söhbəti eləməyin zəhmət olmasa. Yəni gəlin yerindəyə baxın. Yəni evin sahibini çağıraq birbaşa, yəni özü ilə öz təkliflərimizi irəli sürün. Bax, deməli burada hörmətli izləyicilərimiz, altı hissəsində belə bir zəmsi var. Gördüyünüz kimi bax siz zəmini də qurulur burda həyətdə kombi xəttlidir. Yəni çöl tərəfdən də sizə göstərəcəm məhəlləsinə də baxın. E, bir çox izləyicilərimiz yazır ki, məhəlləyi də göstərin. Bax bu formada məhəlləsi var, hörmətli izləyicilərimiz. 4 otağlıdır, keyfiyyətli tikili, hörmətli izləyicilər. Və daxil olacağı evin içini və bu yer, hörmətli izləyicilərimiz, o göstərəm sizə. O qarşı tərəf qurtuluş 93-dür. Hansı ki, əsas qurtuluş 93. Yəni əsas prospekt yola yaxındır. Daxil oluruq evin birinci mərtəbəsinə. Bax gördüyünüz simfonda gözə dəhlizi var. Dəhliz isti poldu. İstipollan təchiz olunub və dəhlizə növbə görnüşünü sizə bir daha da təqdim edirəm. Dəhlizdən gələrkən sağ tərəfdə belə böyük, geniş, işıqlı, gözəl qonaq otaq var. Və qeyd etmək istəyirəm ki, video kameradan, yəni göründüyü kimidir. Yəni bu qonaq otağın ölçüsü çox genişdir. Təxmini olaraq, yəni bir 37-35 kvadrat metr təşkil edir. Yəni təxmini olaraq deyirəm, bəlkə yəni çox da ola bilər. Deməli, bax burada gördüyünüz kimi qonaq otağın ölçüləri həqiqətən evin parametrlərinə uyğundur. Potloqda bu formada dekorativ işıqlar yığılıb, divar kağızları da normal seçilib. Və daxil oluruq yenə dəhlizə, dəhlizdən növbəti daxil olacağımız otaq mətbəxdir. Baxın bu formada mətbəxi var. Belə bir, bir gözəl mətbəxdir. Mətbəxinin döşəməsi və dəhlizin döşəməsi isti poldur. İstipolla təchiz olunub, yəni qış aylarında çox gözəldir funksiyası o. Və burada da gördüyünüz kimi mənizəcəyəcəyimiz belə bir mətbəxdir. Deməli birinci mərtəbədə bir qonaq otaq, bir mətbəx bir ham otağı. Bax burda gördüyünüz kimi belə bir ham otağıdır. Gördüyünüz kimi bu formada ham otağı var və qalxırıq ikinci mərtəbəyə. Böyük pəkanlar da gördüyünüz kimi betonla tökülüb, üstü mərmər yığılıb. Qeyd etmək istəyirəm ki, bu yerləşən ərazi çox perspektivli bir ərazidir. Qurtluq 93-ün məktəblərinə, bağçalarına və yaxud da Qurtluq 93-də fəaliyyət göstərən marşrut xətlərinə çox yaxındır. Hansı ki 525 nömrəli marşrut xətti Memar Əcəmi metro stansiyasına fəaliyyət göstərir və yaxınlığında da bütün bütün, yəni yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş bir ərazidir. Və deməli burada ikinci mərtəbənin də hələ indi yürüdüyünüz kimi çox səliqəli şəkildə təmir olunub. Bax bu formada pəkanlardır. <coughs> və e, ikinci mərtəbədə hürmətinizdəcə otaqlar var. Və burdakı yataq otaqları da sözün həsir mənasında çox genişdir. Və birinci yataq otağına daxil oluruq hal-hazırda. Gördüyünüz kimi bu formada belə gözəl yataq otağıdır. Bax bu formada ev tap otağı var. Yəni bu evin gözəlliyini görmək üçün sadəcə evin içində olmaq gərəkdir. Bax burda elə bir balkonu var. Və ora düz görünür. Yəni düz görüm burada görünüş var. Bu qordo həyətan sahəsi də hörmətli izləyicilərimiz yan tərəfi boşdur. Yəni orada ev də tikilməyəcək. Və yenə qaydırıb dəhlizə. Dəhlizdən növbəti daxil olacağımız otaq növbəti yataq otağıdır hörmətli izləyicilərimiz. Qeyd etmək istəyirəm ki, otaqların ölçüləri bu ota 18 kvadratmetrdir. E, Təxmini yəni ölçülərə görə. Bu otaq 27 kvadratmetrdir və bu otağın sizə yaxından göstərək, bax görüyünüz, burada belə bir gözəl Bakı forumu da gözəl. Yataq otağıdır və bütün otaqlarda kombi xətləri çəkilib, tam hazır vəziyyətdədir. Və burada da hörmətli izləyicilərimiz, dəhlizdə keçərkən növbəti yataq otağıdır və bu yataq otağının ölçüsü 15 kvadratmetrdir. Yəni təxmini olaraq, təxmini ölçülərdir. Ola bilsin ki, çox olsun. Və ikinci mərtəbədə də sanitari qovşağı ilə mənə göstərəcəyəm. Bakı forumu da. Bir, -bir sanitari qovşağıdır köylümüz kimi. Hörmətli izləyicilərimiz qeyd etmək istəyirəm ki, evin bütün sənədləri qaydasındadır. Videonu yekunlaşdırırıq. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın və sonda evin qiymətini təqdim edirəm. 82500 manata. Yəni təklif olur. Real alıcıya simvolik olaraq endirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olan 24 saat içə çıxan ilk evlər də birinci olaraq siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər.